hər kəsə salamlayıram. Necəsiz? İnşallah yaxşı olasız. Məni soruşsanız, mən də şükür Allah'a yaxşıyam. Dünənləri gördüyünüz kimi videoda burada kartal qoymuşduq. Yapışdırmışdı yoldaşım, düzdü mata ilə yapışdırmışdı. Amma axşam gələndə mamagildən gördük ki, yoxdur. Qopub düşüb sınıb. Çox qəşəng görsənirdi, amma heyif ki, düşdü, sındı. Amma eyib yox. Yoldaşım dedi, yenə alaram. Başqasını yapışdırarıq. Sadəcə olaraq ola bilsin ki, yoldaşım dedi ki, ola bilsin onu gipslə yapışdırmaq lazım idi. Biz isə mat ilə yapışdırdıq. Havada ki, istidi. Biraz da külək var. Çox, biraz. Çox az. Bu da mənim karlik güllərimdir. Bura qoymuşuq. Yoldaşım dedi ki, qoy günün altında qalsınlar. Elə beləncini qoyduq. Bunları hələ yer tapa bilməmişik ki, hara əkək ki, yaxşı tutsun. Çünki bu dipçəklər bunlar üçün çox balacadır. Keçən səfərdə burada otlar vardı. Otları yığmışdıq, yandırdıq. İstədim sizə çəkeyim, sonra dedim lazım deyil. Çiçəklərimiz də ki, artırlar. İndi evə keçim, yemək pişirməliyəm. Hiç bilmirəm nə pişirəcəm. Dünənləri mama gələk getdik. Dolma da durur. Biraz dolma var, amma axşam üçün yemək mütləq pişirməliyəm. Amma bilmirəm nə pişirəcəm. Toyuğu çıxardım, bəlkəm toyuqda nəsə eləyərəm. Ya da tikə ət var idi sümüklə. Bəlkəm onu çıxartdım. Uşaqların da səhər yeməyini verim, yesinlər. Sonraki başlayaq da. Sizə maskanın nəticəsini deyəcəkdim. Necə oldu? Üzümə sürtdüm. Üzüm yarım saatdan sonra başladı. Yarım saatdan sonra yox. Bir neçə qat sürtdüm ki, qalmasın artıq. Biraz çox eləmişdim üzüm üçün. Boynumun altına da elədim. Əslində, üz maskası eləyəndə həm boyuna, həm də dekolteyə eləmək lazımdır. Amma mən ancaq boynuma kimi elədim. Üz dartılır. Üzümü yuyanda biraz əziyyət çəkdim yumaqda. Çünki klik mi olur üz? Onu çox yumaq lazımdır. Amma belənçədəki yuyandan sonra qızım dedi, üzüm biraz ağarıb. İndi bir dəfə istifadə eləmişəm. İndi birinci səfərdən elə də nəticə demək olmaz. Gərək pastayanla mütəmadi olaraq üzə maska eləyəsən ki, üzdə hansısa dəyişikliklər görəsən. Amma beləncədə ki, hələ ki, yaxşıdır. Belə balaca stakanlara qoydum. Hərəsini ayrı-ayrılıqda balaca bir stakanlara qoydum. Streç salafanla da üstünü bağladım, qoydum soyuducuya. İndi inşallah dünənləri üçüncü gün idi, bir beşinci gün, bir də birinci gün üzümə o maskanı eləyəcəm. 3-5-1 bu günlərdə maskanı sürtərəm. Qalan günlərdə ki, başqa bir şeylə eləyərəm. Çünki çoxdan vahşi özümü, necə deyirlər, baxmıram üzümə. Gün boyu fikirləşirdim ki, nə pişirim bugünə, axşam üçün. Yəni, qızım da dedi ki, toyuq kotleti ilə, elə toyuğu
kəstim, doğradım, ətli yerlərini götürdüm. Soğan, 2 ədəd balaca soğan götürdüm, bir dənə də ki kartof götürdüm. İndi bunu ət maşından keçirdəcəm. Bilirsiniz ki, məndə bunun gözünü tapa bilmirəm, yəni xırda balaca gözünü tapa bilmirəm. Ona görə 2 dəfə ət maşından keçirdəcəm. Onu təzik verin mi? Qızlar, axşam yeməyini bişirdim, kartofla qızartdım, yanında da kotlet qızartması ilə. Düzdür. Xalçalar da yuduq uşaqlarla, düzdür, biraz kömək elədi qızım. Amma yoruldum. Doğrudan da yoruldum. İndi də xəmir qoymuşam kənarda. O gəlsin, xəmir qalxsın, çörək eləyim ki... Özü çox-çox elədim xəmiri ki, bir heç olmasa bir iki günlük geçsin. Hər gün çörək eləyəndə həddindən artıq adam çox yorulur. Artıq gecə saat 1-in yarısıdır. Mən qablarımı yudum, bəzilərdə maşının içərisində salmışam. Bir çox qazanlarım var idi. Çörək də elədim sabaha. Düzdür, unum qutardı. Bu dəfə qaynanam dediyi kimi elədim, lap yekə. Tava da elədim çörək, çünki hər gün, həqiqətən də hər gün çörək pişirmək olmur. 2 dənə çörək elədim, artıq düzdə istiydi, əlindən kəstim. İndi bir dənə maşını da qoşum və sizinlə sağollaşım. Bunlar da sabahları yer belirləyərəm, inşallah. Axşam salım yusum, səhər-səhərdəki götürərəm, asaram. Səhər-səhər qurudaram və salam. Son zamanlarda nəsə paraşoku barabanın içərisində tökməyə başlamışam. Belə daha yaxşıdır. Həm də keçən səfər qulağa astım ki, paraşoku barabanın içərisində əgər açsaq, onda elə bil paltar yanmaşının ömrünü daha uzadırıq. Ona görə dedim, qoy barabanın içərisində atın, belə lap tez köpüklənir elə bil. Və sabahlar inşallah... İstəyirəm paltar yanmaşının içərisini təmizləyim. 4-ə qoyacam burada. 60-dır. Qoy olsun 60. Və qoşduq. Da. Biraz boşluq var burada. Qoşuldu. Bakı da gördüyünüz kimi görsək, bura atanda paraşok qalır. Sabahlarda ağları ataram maşına. Bu moyka elə pis moykadır ki, yuyursan qəşəng təmiz qalır. Amma sonra su ki dəyir, başdır ləkə-ləkə görsənir. Bilməm, görsənir yoxsa yox. İşıq vaxtı lap bilinir. Elə bil ki neçə aylardır ki sən məsələn moykaya əl dəyməmsən. Çox pis moykadır.
Heç bəyənmirəm mən bu moykanı. İnşallah yenisini alsam heç bilmirəm. Evdəki məndə parlaqdır, amma çox elə də parlaq deyil də. Amma bu matdır. Matı heç sevmədim. Düzdür, mətbəx mebelində mat olana daha yaxşıdır. Mənə gəlir ki, parlaq mebellər orada biraz ləkələr qalır. Amma matda elə bir mən, məsəl üçün, fikir verməmişim. O da mənə elə gəlir ki, rəngdən asılıdır. Evdə, Əhmədlidə məndə karışdım rəngdir. Orada ümumiyyətcə heç görsənmir. Yəni ki, məsələn, heç aylarda təmizləməsən, heç bilinməyəcək ki, o təmiz deyil. Məsələn, amma burada qəhvədir, bu bardova rəngdədir. Burada yağ ləkələri bilinir. Xətcə bu, məsəl üçün, matdır. Amma moykada matı ümumiyyətcə mən heç sevmədim. İnşallah, inşallah tezliklə, əgər bu ay alınabilsə, bu ay alınacaq yeni moyka. Alınmasa, inşallah gələn il üçün moykanı yeniləyəcəm. Alanda da ki, bu hissəni istəmirəm olsun ortada. İstəyirəm bir dənə yekə bir moyka olsun. Bu elə bir mişatçılıq eləyir. Mənə məsəl üçün mişatçılıq eləyir bu. Belə qızlar, ümid edirəm videonu bəyənərsiniz, sizinlə sağollaşım, sağ olun, sağlıqla qalın, inşallah, inşallah, əgər yenə qismət olsa, yenə sizinlə görüşərim, hələlik, özünüzə yaxşı baxın.